İmişli rayon sakini 21 yaşlı Məhiyyəddin Zeynalov Tovuz döyüşlərində yaralanıb. Onun hərbi xidmətə çağırılması 2020-ci il iyul hadisələrinə təsadüf edib. Ermənistan-Azərbaycan dövlət sərhəddinin Tavuş mərzi və Tovuz rayonu boyunca başlayan döyüşlərdə ağır yaralanıb. Düşmən canlı qüvvəsi bizə hücum edərkən onlara bunu imkan vermədi. Mənim hərbiçi Mahi Sadıqov Vüqar şəhid yaralandı. Birinci snaryat nəticəsində minamet. Mən onu qırağa çəkərkən qanını durdurmaq istəyirdim də. Bir dənə snaryat gəldi, düşdü. O görəcə mən yaralandım. Demək olar, hamımız da minamet nəticəsində yaralanmışıq. Şəhid olanlar da minamet nəticəsində şəhid oldu. Gözündən, qolundan və ayağından yaralanan qazimiz 25 gün komada, ölüm-dirim mübarizəsi ilə üz-üzə qalıb. Onun sağalması üçün həkimlərin cəmi 1% ümidi qalıb. Minamet nəticəsində də mən 3 metr belə qalxızdı, gör, fullaya çıxmış deyirə. 2 dəfə beyin əməliyyat keçirmişəm, beyin qapağımı götürürlər. Ona görə çox şey qatırlarım. Ayrıldıqdan sonra da birinci qorxdum, dedim ki, o götürülmüşəm. Mən onlara deyirdim ki, qışqıra-qışqıra, yalvara-yalvara ki, vurun cürləliyim mənə, öldürün mənə. Bu, 21 yaşlı qəhrəmanımızın düşmənə əsir düşməmək üçün son çıxış yolu idi. Məhiyyəddin Zeynalovun ailəsi onun yaşamasını möcüzə hesab edirlər. Çox çətin əməliyyatdan keçir. Çox çətin əməliyyatdan, ağır əməliyyatdan heç. Ümidimiz yoxdur o saqqala. Heç həkimlərin də ümidi yoxmuş o saqqala. Prost təəccüb qalmaq ki, bu nə tərbi olub ki, saqqala. Şərəf duyuram ki, elə nəvə yetişdirmiş, böyüdmüşəm. Torpalarımın uğrunda özü bürüşüb də, belə canımdan keçib də. Qəhrəman nəfəsi olmaq ən gözəl şərəfli işdir. Mən də, bu mənim nəvəmdir. Mən də buna fəxr edirəm ki, o Tovuz döyüşlərində südayət göstərib, iyulun 12-sində Məhəddin yaralanıb Tovuz döyüşlərində. Məhəddini çox axtardım, tapmadım, axırı tapdım Papanik hospitalında. Gecə yol getdim, səhərəcən axırı getdim, tapdım. Qəhrəmanımızın nənəsi deyir ki, o ərəfədə nəvəsindən xəbər olmasa da içində rahatlıq vardı. Məhiyyəddinin cəsarətinə inanırdı. Çünki o döyüş tapşırıqlarını gənclərin kumirinə çevrilən milli qəhrəmanımız Polad Həşimovdan almışdı. Polad Həşimov kimi generallar isə yalnız qəhrəmanlar yetişdirir. Əslində hər şey də elə burdan, Tovuz döyüşlərindən və Tovuz qəhrəmanlarından başlamışdı. 27 sentyabr Vətən müharibəsində yumruq kimi birləşən igidlərimiz torpaqlarımızın azadlığı uğrunda mübarizəyə qalxdı. Vətənin bir parçası olan Məhiyyəddin Zeynalovla indi təkcə doğulub boya başa çatdığı İmişli rayonu deyil, bütün Azərbaycan fəxr edir.